Kopyaladıktan sonra bunu seçdik. Edit eləyirəm. Üfüqi rabitələr üst kəmər üzrə. Üst kəmərdir. Yəni üst kəməri seçək. Sağ düyməni vururam. Fragmentation. XY müstəvisində baxdım. Üfüqi rabitələr üzrə elementləri aktivləşdirdim. Üfüqi rabitələri. Add element və 4 düyündən bir bunu düzəl çəkirəm. Hər 4 düyündən bir birləşdirdik. Alt kəmərdə 2 düyündən biri idi. Burada isə bölgülərin sayını 2 dəfə çox eləyirik ki, alt kəmərdəki rabitələrə uyğun gəlsin. Bildiyiniz kimi rabitə bu hissədə burada yerləşəcək. Kənarlarda. Yenə də add elementlə Material Properties'e gəlirəm və bunu seçirəm. Mənə lazımdır ki, bunları biraz aşağı endirəm, 1-10 sm ki, proqonları yaradanda, çəkəndə proqonlar, bunlar üst-üstə düşməsinlər. Sağ düyməni vururam, Fragmentation. Select elementlə seçdik. Bunları kopyalayıram aşağı. Copy. 0,1 Z üzrə. Apply. Sağ düyməni vururam, Fragmentation. Select elementi element vasitəsilə seçirəm və delete düyməsi ilə pozuram bu elementləri. Düyünləri pozmuruq, düyünlər qalır. Restore model. Gördüyünüz kimi düyündən bir 10 sm aşağıda rabitələri çəkdik ki, proqonlarından üst-üstə düşməsinlər. İndi bizə lazımdır proqonları yaratmaq. Bunun üçün biz keçirik Material Properties'e. Material Properties'də Add düyməsini sıxırıq, keçdim bura, metal bölməsinə, Channel. Channel'dan seçirəm hansısa bir şveller. Götürək 16'lıq şveller, yazaq, atma, ötərizdə yazın proqon. Hansısa bir rəng verək. Proqonu aktiv element kimi qoyub göstəririk. Bunu bağlayırıq bu hissədə. Düyünləri seçirik. Üst kəmərin düyünlərini. Ehtiyatla seçirsiniz. Yalnız üst kəmərə aid olan düyünlər seçilsin.